Alo. Selam aleyküm. Selam aleyküm. Yağlı kişiliği. Sizin o müsahibenizden sonra rayonda herhangi bir tezlik olmadı size karşı, Yakup kişi. Beni çağırdılar oraya. Dediler ki burada yaz ki hesabı olmuşam. Böyle eyle. Ben de dedim ki kardeşim ben deli zat öyle mi hesabı olam? Ben doğru düzgün insanım. Ben şikayetimi eylemişim. Ümmiyetle kim çağırdı sizi? El o Sovez'den çağırdılar, o idareden. Kimiydi çağıran? Çağıran orada Novruz var, oydu. Dedi müdür çağırıp, müdürün yanından da bir nefer düştü geldi. Müdürün özünü görmedim. Aha. Sonra hangi idareye çağırdılar? Devlet olundu siz? Beni çağırdılar o Sovez'e de. Sovez'e. Bir Evet. de icra hakimiyetinde özlerinin bir dostu vardı. O çağırdı, xahiş elədi. Dedim valla bu xahiş olmaz iş değil axı. Bunlarla ben danışmışam. Benim pensiyamın düzelmesin, uşağın pensiyasının düzelmesin. Deyiblər apar məhkəmiyə ver, məhkəmə təsdiq eləsin ki, həqiqətən iş stajı elədi, düzdür de bu. Evet. Ondan sonra gələrsən danışalım. Ben de apardım verdim mahkemeye. Bir aydan sonra mahkeme kasnama çıkarttı ki hakikaten bu işçi işliyirdi. Düzgündü. Daha o pulun köçürülmemesi az bir hissesi. O buhalteriyanın səfliyidir. Bu kişilik, bu uşaqlık ne var ki burada? Evet. Dediler ki minimum olacaktı 150 manat, 160'a yakın belə. Yani danışarak sonra. Ben de getirdim verdim. Kartı verdiler. 2 ay, 3 ay, 4 ay aldım. 4 aydan sonra indi bunlar gözlüyor ki yakın ki menden bir şey çıkmır. Ne de artırmadılar o pulu. 110 manat oldu. Evet. Ben de acığım tuttu. Dedim ha gittim dedim ki ne oluruz bu 110 manat olmamalıydı. Dedi koy göre bu ay düzeldeceği. O ay düzeldeceği yakırı bu neticeye geldi ki beni çağırdılar orası. Bəs kəsirik. Bu 110 manatı da kəsirik. Bəli. Bak İndi böyle oldu. Novruz müəllim deyir sizə sizi dəvət elədi, eləmi? Bəli. Novruz müəllim sizin əsəbi olub izahat yazın təklifinin müqabilində nə təklif elədi sizə? Dedi ki, ola bilər ki, sən yazasan ki, əsəbi olmuşam, mən əsəbi olub şikayət vermişəm də, Bəli. ora bura demişəm. Bəli. Dedim o kişi, mən başım xarabdır, əsəbi olam, yoxsa nəyəm mən? Siz məni çağırdınız bura, apardınız müdürün yanına. Müdürlə ikiniz də elə suallar, elə cavablar bana verdiniz ki, heç yaramayan, yani bu məmurla fəhlə, kəndçi arasında olmayan işlər elədiniz. Sənin uşağının pensiyasını kəsirik. Məhkəmə qəsdən çıxardı bunu, sən kimsən kəsəsən? Belə sövləşdik, çıxdıq gəldik. Oradan mən çıxdım, getdim prokurorluğa, şifahi dedim, dedi ki kəsə bilməz. O ki məhkəmənin qətnaməsi var. Yalan deyirlər. Kəsə bilməz. Lazım olarsa verərik məhkəməyə. Yaqub ki, indi məsələ nə yerdədir? Övladınızın təqaüdünü kəsiblər yoxsa əvvəlki Vallahi qaydada qalıb? xəbərim yoxdur. Bana dediler ki, məni bu çağıranda bana dediler ki, bərpa eləyirik yerinə. Bəli. Yani kəsmək istəyirdik de bu ay. Da bu şikayətdən sonra bəy dedim, bana lazım deyil. Heç bərpa da eləmə. Dedi yox ey səhv olmuşuq bərpa eləyirik. Sən gəl yaz ki əsəbi olmuşam. Mən Bəli. də durdum qapıdan çıxdım gəldim daha heç getmədim ora. İndi vəziyyət nə yerdədir? Heç nə elə belə sırda oturmuş evdə da bilmirəm. İndi bu ay alacağım almayacağım onu bilmirəm. O sizi başqa bir yerə dəvət eləmiyiblər, hansısa bir dövlət idarəsinə. Xeyr, hələ ki yox. Bizə deyəcəyiniz hər hansı bir məsələ, hər hansı bir nüans var mı, qalıb mı yaddan çıxan ötən müsahibənizdə? Valla müsahibə, mən belə şübhələnirəm ki, onlar gözləyirmiş ki, mən nəsə verəm ki, o pensiyanı eləyələr, indi mən başa düşürəm. O pensiyanı bunlar deyirmiş, qətnamə çıxsın, gəlsin ki, biz sonra 150 manat, 155 manat eləyək, yəqin umacaqları varmış onların. Mən də başa düşməmişəm ki, bunlar 110 manat eləyib, 110 manatı da umurmuşlar ki, mən nəsə param verəm ki, bunu 150 eləyələr. Mənim bana geç çatdı da bu. Bəli. Mən indi başa düşürəm ki, bunlar niyə nə səbəbə bunu kəsir 110 manatı?
Yəqin ki, məndən hörmət görməyibsiniz. Bunu ləğv eləmək istəyirəm. Nə mənada hörmət, Yaqub kişi? Hörmət nə mənada ola bilər? 150 manat eləsi, yəqin ki, deyəcəkdir, bir çayını bizə ver də. Mən belə başa düşürəm. Ola. Sən birə məndən ədavətlər var, nələr var ki, mənim uşağımın pensiyasını kəsdinlər. Yaqub kişi, biz də redaksiya olaraq bu məsələni diqqətdə saxlayırıq və aidiyyatı orqanlara da bu məsələ ilə bağlı hər bir yazımızda məlumat veririk. Siz bilirsiniz də, bizə müsahibə verərkən səsiniz deməli tərəfimizdən qeydə alınır və mətbuatda inşallah ki, çap olunacaq bu məsələ. Bununla bağlı hər hansı bir etirazınız yoxdur ki? Xeyr, xeyr.